uşaq da həyətə düşür, kimdən nə görür, ağlayır, deyir, mənə də verin, mənə də alın verin. Biz heç yerdə işləmirik. Yardım istəyirik, kömək istəyirik. Bizim Astara rayonunun Kakaluz kəndində gecələr yardımları paylayırlar, bizə heç nə vermirlər. Astara sakini 1-ci qrup əlilin ailəsi dövlət qurumlarına müraciət edib. Ailə iddia edir ki, dövlət qurumları Onları diqqətdən kənarda saxlayaraq as təminatlı ailələr üçün nəzərdə tutulmuş yardımı onlara vermir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Dan, Astara rayonunun Kakaloz kəndi. 1-ci qrup ailə idi. İki körpəsi var. Heç evə biz işləmirik. Bir dənə bunun pensiyasına baxırıq. Bizdə bizim rayonda iş yoxdur, biz işləyək hardasa. Məhriban xanımdan, İlham Əliyevdən yardım istəyirik, kömək istəyirik. Evimizdə qaz yoxdur. Deputata müraciət eləmişik, Astaraya, Qaz İdarəyə müraciət eləmişik. Bizə heç kim baxmır. Biz kimsəsiz ailəyik. İndidə bu yardım çıxıb meydanə, hər yerdə yardımı gecələr verirlər, bizə eşinə vermirlər. Uşaq da həyətə düşür, kimdən nə görür, ağlayır, deyir, mənə də verin, mənə də alın verin. Biz heç yerdə işləmirik. Yardım istəyirik, kömək istəyirik. Bizim Astara rayonunun Kakaloz kəndində gecələr yardımları paylayırlar, bizə heç nə vermirlər.